Fərdə Peşə Liseyində Qarabağ, Şərqi Zəngəzur və Mərkəzi Aran İqtisadi rayonlarında peşə təhsilinə olan ehtiyaclar və dövlət özəl əməkdaşlığına dair forum keçirilmişdir. Forumun əsas məqsədi Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinə böyük qayıdışa dair dövlət proqramı və Azərbaycan Respublikasının 2022-2025-ci illərdə sosial-iqtisadi inkişafı strategiyasında nəzərdə tutulan müddəalara uyğun olaraq işə götürənlərin peşə təhsili sisteminə inteqrasiyası, kadr hazırlığının işə götürənlərin tələblərinə uyğun aparılması, peşə təhsilində dövlət və özəl tərəfdaşlığı sisteminin həyata keçirilməsi, dövlətin iqtisadi siyasətində sahibkarlığın inkişafının əhəmiyyətinin və yaradılan iş yerlərinin səriştəli işçi qüvvəsi ilə təminatı, həmçinin peşə təhsili müəssisələri ilə dövlət özəl əməkdaşlıq istiqamətində işə götürənlərin maraq və öhdəliklərinin müəyyənləşdirilməsidir. Tədbirdə dövlət rəsmiləri həmçinin peşə təhsili və təlimi sahəsində aktiv fəaliyyət göstərən müxtəlif işə götürən qurumların nümayəndələrinin iştirakı nəzərdə tutulmuşdur. Vüsal Rafiqoğlu, Rauf Qarabağlı, Züleyxa Cəfərova, Aran TV, Bərdə.